tayfa tanınmış tayfaydı. Elə bil bir nurda əlavə olundu. Bir qəribə cazibəsi, bir sirli təbəssümü vardı onun. Onun düşməni idi, qənim idi ki, ona yalan bir söz deyəsən. Saatlarla o mənə şeirləri oxuyardı. Gülüşü yadımdadır, oxumağı, səsi, danışığı, bəzən qulağıma gəlir. Axır vaxtlar aramızda belə isti münasibətlər yaranmağa başladı. Bir dəfə də bir şeir göndərəndə mənə, o şeirin üstündə bir saat hədiyə olaraq mənə göndərmişdi. Torpaq nurum urdu, nuru apardı. Səni tanıyanlara və tanımayanlara təqdim etmək qərarına gəldiyimiz andan, mən bir daha əmin oldum ki, ruh deyilən sirli, müqəddəs, pünhan məfhum mövcuddur. Gecənin bir aləmi səninlə bağlı xatirələri kağıza köçürməyə başlayanda, əvvəl-əvvəl həzin, zəif bir meh duydum otağımda. Vərəklərin necə titriyib otaq boyu səpələndiyini gördüm. Hətta yarım qaranlıq otağımda sənin addım-addım mənə yaxınlaşdığını da duydum. Biraz xəyallarımın əsiri olub, ürəyimdə səni qarşımdakı boş stula dəvət elədim. Möcüzəyə inanmasam da möcüzə baş verdi. Üz-üzə, göz-gözə əyləşdik. Və mən sənin səsini, nəfəsini açıq-aşkar hiss elədim. Həmin gecə yazacağım kitabın və sənin barədində çəkəcəyimiz filmin ilk xeyir duasını aldım. Səhər isə doğmalarınla, dostlarınla, səni tanıyanlarla görüşə tələsdik. Səni və mənsub olduğun kərimlilər nəslini Oruc Əmidən yaxşı tanıyan olmaz. Çünki sənin doğulub boya başa çatdığın göyçənin, kəsəmənin bir parçası da Oruc Əmi. Sərdar mənim qucağımda böyüyüb. Mən əskərlikdən gəlmişdim 54-cü ilin qış ayları idi. Ailədə sevinç, möhkəm sevinci oldu mənim gəlməyim şərəfinə. Sonra müjdə gəldi ki, bəs İsa Kərimovun ikinci oğlu dünyaya gəlib. Gəldilər, indi mən əskərlikdən gəlmişdim deyin, daha mənə xoş olsun deyin. Ad qoyma mərasimində əsasən Əl-Kərim bizim babamız qoyardı. Belə kəndin çox uşaqlarının adını ona müraciət edirdilər. Bu ənənəni pozdular, dedilər ki, oruç qoysun. Mən də əskərlikdə bir dostum var idi, Vasil adında çox istəyirdim. Dedim ki, isə gəl bunun adını Vasil qoyaq uşağın adını. Bunlar gülüşdülər, indi bu milli ənəniyə görə mən səhvə yol verdim da. Bərk gülüşdülər, mən də səhvimi başa düşdüm. Doğrudan da Sərdara Allah Taala bəni yaratmışdı. Mən Sərdarla keçmiş xatirələrimlə danışmaq istəyirəm. Biz kənddə Sərdar Gilinə qonşu olmuşduq. Çox mehriban qonşuyduq. Bu qonşuluq hələ də bizi o qədər mehriban idik ki, bir-birimizə əmoğlu, əmiqızı deyə səsləyərdik. Mənim Sərdarın atası İsəmi çox gözəl, sayılıb seçilən hörmətli ziyalılardan biridir. O demək olar ki, o qədər gözəl, cüssəli, qamətli bir kişi idi ki, ona sarı nər deyə, sarı nərsə deyə səsləyərdilər, nərsə. Anası Sona xanım isə çox nağıllı, şiirli, sözlü, söhbətli, gözəl bir xanım idi. Bizim bu gözəl qonşuluğumuz, səmimiyyətimiz bizi Allah Taalanın qisməti ilə elə elədi ki, biz Sərdar dilinən Sona xalamdan İsəmin məni sevib seçib, öz qardaşı olanları İsəmin qardaşı oğlu Oruca gəlin köçürdülər. Mən onlara gəlin köçəndə mənim 14 yaşım, Sərdarın isə 7 yaşı var idi. Sərdar çox gözəl bir uşaq idi. Orada Sərdarın böyük qardaşı İmdad da var idi. Ailə böyük idi. 6 oğul, 2 qız idi. Ancaq Sərdarın doğrudan da xüsusi yeri var idi. O qədər gülümsər, cüvvəli, şirin söhbətli, məzəli sözlü oğlan idi ki, ona mən özüm onunla otururdum, bütün günü onunla elə danışdırırdım, söhbət edirdim, o qədər çox istəyirdim.
Saratel xanım da Oruc əmin də səni lap uşaqlıqdan bacarıqlı, çevik, sözü bütöv, inatkar, bir qədər də sərt və dönməz adam kimi xarakteriz elədilər. Hətta bacın Kemalə də sona anamızdan işitdiyin bir hadisəni xatırladı. Anan danışırmış ki, sənin 10-12 yaşın olanda atan bir gün yaylığa getməyə hazırlaşır. Və sən də atın üzəngisindən bərk-bərk yapışıb təkidlə xahiş edirsən ki, səni də özü ilə aparsın. İsa kişi razılıq vermir. Deyir ki, ay bala, gün günortadan əyilib, qaranlığa düşərik qaydanda, qurt quşa yem olaraq. Ancaq sən inadından dönsəydin İsa kişinin sona xanımın oğlu olmazdın ha. Atanı qabaqlayıb dərələrdə yelə, təpələrdə selə dönüb kəsə yolla atandan əvvəl yaylağa yetirmişsən özünü. Kişi də yala çıxanda uzaqdan bir qaraltı görür. Əvvəlcə elə bilir ki, yəqin qurt-quş kəsib yolunu. Tüfəngi qaldırıb tətiyi çəkmək istəyəndə sən qışqırırsan ki, ay ata, atma, mənə. Sonralar İsa kişi uzun müddət bu hadisəni xatırlayıb, sənin inatkarlığından gizli qürur hissi duyduğunu da dilə gətirmiş. İlləri tutub saxlamaq mümkün deyil ha. Sən də böyüməyə tələsirdin. Gündə bir buğda boyu uzanırdın. Tanrının sənə verdiyi nur zərrə-zərrə sənin içinə dolurdu. İnsanlara, həyata, dünyaya sevgin çiçək kimi çıxlayırdı qəlbində. Orta məktəb illəri də bir göz qırpımıymış kimi ötüb keçdi. Sən də, qardaş bacıların da evdə, ailədə, nəsildə sözə hörmət, saza məhəbbət gördünüz. Atanız İsa'nın, ananız Sonanın dini, imanı, musiqi idi, poeziya idi. İsa muskaynın çox maraqlıydı atası. Atasında o qabiliyyət vardı. Həm saz çalırdı, həm balaman çalırdı, həm qarazurna da çox gözəl çalırdı. Sərdar saz çalmaqda hamını üstələdi. Dayın, tanınmış publisist, görkəmli ictimai xadim, dövlət adamı Qəşəm Aslanov o vaxt doğma göyçəni, elini obasını ziyarətə gələndə qardaşın imdatla sən səs-səsə verib səhərəcən çalıb oxuyardınız. Səndəki tanrı vergisi istidadı görən dayının məsləhəti ilə Bakıya gəldin. Orta məktəbin son siniflərini şəhərdə oxudun və sonra da sənətlərini tibb institutuna verdin. Amma ürəyin həmişəlik olaraq sazın, sözün, poeziyanın yanında qaldı. Sən şeir yazdığını çoxlarına deməsən də, içində çağlayan dəli duyğuları nəzmə çəkdiyini artıq hamı bilirdi. Bu şeirlər sənin özünə bənziyirdi. Saf, təmiz, işıqlı, nurlu. Sərdarın şeirlərin əksəriyyətini bilirdim, amma özünün şeirindən bir söz deməzdim. Mənlə dahilərin belə yazdıqlarını təhlil edirdi. Çox qüvvəli təhlili var idi. O, məsəl üçün Nizamini deyirdi, dünyaya işıq saçan, ləli verib taş alır, deyirdi orcam. Dünyaya ışık saçan ləl poeziyadır, nizami poeziyasıdır. Bak bu, bunu belə təhlil edirdi. Sərdar bütün Azərbaycan klasiklərini, hətta dünya klasiklərini təhlil eləməyi bacarırdı. Onun bizcə şeiri olan Həsənoğluya qədər o şeirləri təhlil eləməyi bacarır. Sərdarla ilk tanış olduğumuz günə qayıdıram.
Onda o ali məktəbə daxil olmamışdı. 16 ya 17 yaşı var idi. Tibb elmləri doktoru professor, Amerika Avtomobillər Cəmiyyətinin üzvü şair Paşa Qəlbi Nurla da səni poeziya qardaş eləmişdi. İnstitutun Çeşmə Ədəbi Birliyinin üzvü kimi gənc yazarlar sənə hörmətlə yanaşır, dediyin fikirlərlə razılaşır, sənin poetik duyumunu yüksək qiymətləndirirdilər. Onda sən tip kadrları uğrunda qəzetinin əməkdaşıydın. Onun danışdığı söz və onun özü elə bir ki, içəridən işıqlanırdı. O, bu mənada da mənim tanıdığım çoxlu sayda adamlardan fərqliydi. Onun bir qəribə xüsusiyyəti vardı. Bir qəribə cazibəsi, bir sirli təbəssümü vardı onun. İnsiyyətdə olduğu insanlar daimi o cazibədən, cazibəni unutmurdular və o cazibədən çıxa bilmirdilər. Tələbəlik illərinin unudulmaz günlərinin sevincini yaşamağa başladığın ilin ilk günlərindəncə qəlbində bir sevda, bir məhəbbət çiçəklənməyə, bənövşə tək boy verməyə başladı. Qrupda iki qız, iki oğlan dostuydu, yaxın dostuydu. O yanvar ayında o mənə bir kitab bağışladı. Həmin kitabda zərf var idi, balaca zərf. Mən o kitabı oxuyanda zərfi də içərisində tapdım. Sonra onun mənə başqa da münasibətini dəyişdiyini hiss elədim. 76-cı il idi Təmir xanım. Mən Daşkəsəndən Bakıya gəlirdim. Sərdar mənə dedi ki, bilirsən, Sartel, sağ bir sürprizim var. Dedim, nədir, əmoğlu. Dedi ki, mən özümlə oxuyan bir qız sevirəm. Hə, dedim, lap yaxşı, dedi, çox gözəldir belə, o qədər səmimi qəlbdən bunu dedi ki, mən bunun sevincinə şərik olub, bunu bağrıma basıb öpdüm, dedi, qızı birinci sağa göstərəcəm. Doğrudan da, mənlə çıxdıq, getdik gəzməyə, bu zəng elədi, Rənə xanım da gəldi. Anası gəlirdi, bunu başqa qızları göstərirdi bunun üçün, ancaq axır 5-ci kurs o anasını mənim haqqımda danışır. Anası da məcbur qalıb ki, gedim görüm da bunu seçdiyi qız kimdir. Anası təbii ki, xoşuna gəlməmişdi. Ancaq ki, o bütün yol boyu deyir, danışdı ki, yox, mənim fikrim qətidir. Elə oldu ki, Sərdarın atası, elə o da rəhmətlik, o da 49 yaşında dünyasını dəyişdi. Çox cavan, çox erkən. İranənin atası da dünyasını dəyişdi. Bunların toyunu biz təntaraqlı eləyə bilmədik. Bu toy elə yüngürvari keçdi da. Getdilər, oruçdur onun Naxçıvandan Rani xanımı gətirdilər. Toya mən də aparmadılar, düzün sözü çox ağladım, hədsiz. Ki mən də aparım, da hər nədir mən də getməliyəm. Hə, o da mən Sərdərə deyəndə dedi ki, ağlama, Allah qoysa sənin xatirinə elə buralarda bir toy çaldıraram, mən zarafat elədim. Təzdən sən də oynayarsan. Amma sən Bakıda toy çaldıra bilmədin. İmkanın olmadı. Onda təcili yardımda işləyirdin. Gündəlik gözaranını səhmana salmağa çalışırdın. İşə gücə başını ilə qarışmışdı ki, bir də gördün, balalar ətrafında fırlanır. Sonra həkimliyindən ayrılıb partiya işinə keçməyə qərar verdin. İşsizlik problemini həll eləməyə çalışırdın. Amma bu da mümkün olmadı. Və elə bu da azmış kimi işdə xoşa gəlməz münasibət yarandı. Nəsimi rayon partiya komitəsinin yeni təyin olunmuş birinci katibi sənin savadını, işgüzarlığını bəyənmədi. Sənsə bütün ağrılarını içində çəkdin, çətinliyini, problemlərini hamıdan gizlətdin, ünsiyyətdə olduğun insanların heç birinə dərdini demədin, heç kəsi incitmək istəmədin. Və bunların hamısı, o demək deyil ki, çox yaxşı idi. Və bu kompleks, bu müsbət olan kompleks, bəzi hallarda onun səhhətinin ziyanına işləyirdi. Bəzən onun sağlamlığının əleyhinə işləyirdi. Bəziləri olmasa yaxşı idi ki, uzun ömür yaşayardı. 25 il ondan ailə həyatı sürmüşəm. Bir il məzuniyyət deyilən iş olmayıb onun üçün. Məzuniyyət sözü, məzuniyyət vaxtı olmayıb da. Demək istəyirəm ki, harada işləyibsə, o məhsuldar işləyib.
səhiyyə təşkilatçısı kimi çox əvəzsiz bir səhiyyə təşkilatçısıdır. Mən inandıram sizi, onu bir neft zavoduna əgər təşkilatçı kimi qoysaydı, oradakı insanların qəlbinə də elə nüfuz eləyib, o zavodda çox yaxşı işləyəcəkdir. Nəhayət ki, səni çox sevdiyin, özünü tapdığın işdən ayırmağa müvəffəq oldu o məmur. Amma sonralar, bu yamanlığın əvəzini sən yaxşılıqla qaytardın. O adamın həkim qızını işə düzəltməyə yardımcı oldu. Amma sən əyilmədin, sınmadın. Ən çətin anlarda ailənə, dostlarına, bir də saza, sözə güvəndin. Sərdar sazı ilk dəfə çalanda mən onun çalısını oxuma çaldı. Eyni zamanda bəlkə bu yerlərə bir də gəlmədim, o mahnısını ifaya eləyirdi. Elə yanıqlı, elə gözəl çaldı ki, istər-istəməz mən ağladım, kövrəldim, ağladım və sazı mən saz alətinə vuruldum. Saz onun ən əziz bir, istədiyi bir alət idi. Uşağı baxan kimi baxırdı ona. Mən düzdür, öyrənmək istəmişim. Atam da istəyib ki, mən öyrənəm. Lakin sazı əlimə hər dəfə alanda, yəni təsəvvür eləyə bilmirdim ki, mən bunu necə çalacağım, necə öyrənəcəm. Atamın çaldığı saz havası doğrudan da çox gözəl olurdu və insan istər-istəməz vurulurdu. Evdə çox ciddi idi bizə qarşı. Amma məclislərdə heç vaxt razı olmazdı ki, o oturan məclisdə artırıcı olsun, həmişə şənlik qatırdı. Hamı da bizə deyirdi ki, necə yaxşı məclis aparır, atanın necə gözəl nitqi var. Heç kəs darıxmadı bu məclisdə. Xoşduyurdu. Şeir, mahnı, şən keçsin, oynaq keçsin məclislə. Arı qonar, çiçəklərin şəhtinə əmər. Bahar adlı fəslə çatar muşdulu nəmər. Barmağında, üzü yollan, belində kəmər. Bu axşamı sən gətirdin mənim ömrümə. At oxunu, qaşlarının yayı çox olsun. Sən verib yaradanın payı çox olsun. Belə gözəl axşamların payı çox olsun. Bu axşamı sən gətirdin mənim ömrümə. Hax nazilər üzülməz deyiblər. Sənin də əlin haqdan üzülmədi. Çəkdiyin ağrıların müqabilində Tanrı sənə xoşbəxtlik qapısı açdı. Sən əvvəl Səhiyyə Nazirliyində işə düzəldin. İşgüzarlığını, bacarığını, qabiliyyətini, məsuliyyətini görüb səni irəli çəkdilər. Az sonra Kadrlar Şöbəsinin rəisi təyin olundu. Hörmətli akademikimiz Əli İnsanov Səhiyyə Naziri vəzifəsinə keçən kimi səni daha məsul bir kürsüdə görmək istədi. Sən Səhiyyə Nazirinin birinci müavini oldun və tibb aləmində hörmət, izzət qazandın. Çox sevdiyin yaradıcılıqla məşğul olmağa da vaxt tapdın. Yenə səni sevənlər, sənin istedadını dəyərləndirənlər oldu. Biz yaşadığımız dünyada da çox yaxşı insanlar var. Və biz Sərdar Kərimli haqqında danışanda, mən hesab edirəm ki, o yaxşı insanlardan biri də məhz Sərdar müəllimdir. Çünki tanıdığım zamanda, bildiyim insanlar arasında kimlərlə biz sorğu eləmişiksə, kimlərlə Sərdar müəllim haqqında sual etmişdiksə, həmişə, hər zaman Sərdar müəllim haqqında çox yüksək səviyyədə müsbət fikirlər söyləndi. Və bu həqiqət edir. Çünki Sərdar müəllim məhz belə bir insan idi. O həm işdə, həm də ki, öz ailəsində, həm də dostlar arasında çox əsl insan kimi formalaşmışdır. Dünyada çox titullar ola bilir. Krallar ola bilir, baronlar ola bilir, xanlar ola bilir, bəylər, şahlar və s. və s. Amma mənə elə gəlir ki, dünyada ən böyük titul insanlıq tituludur. Və Sərdar müəllim o titula nail ola bildi. Siz bilirsiniz ki, o çox gözəl şeirlər yazırdı. Və çox zaman onun şeirlərinə biz birgə qulaq asardı. O mənə telefonla zəng açardı. İnanınız mənə ki, saatlarla o mənə şeirləri oxuyardı. Və ən birinci növbədə məndən soruşardı ki, necədir, sənin fikrin nədir? Əgər yaxşı deyirdimsə, o mütləq o zaman faksla o şeirləri mənə göndərərdi və deyərdi ki, indi mən yaratdım, indi sən yarat gələn.
Yani bunlar çok güzel hatırelerdi ve ben onları hemşe yada salanda çok böyle sevinirim. Ve sevinirim ki bu insan öz yarattığı bir emeği, bir məhsulu ilk defa olarak mənə onu oxuyurdu. Ben inanmıram ki, belki de ondan qabağı kimsə, ama çok zaman mənə deyirdi ki, mən indi yazmışam bu şiiri, gör nətərdi. Ve biz bir neçə mahnı onun üzerinde işledik. Siz bilirsiniz ki, deməli, Nadir Bayramlı oxudu, böyle bir mahnı var idi, Gəşəngim, ona klip de çekildi. Ondan sonra Embrazes Qrupası Əfsanə mahnısını ərsiyə getirdi, musiqi klipi çekildi. Azərbaycan Respublikası Xalq Artisti İlhamə xanımın ifasında Lale adında mahnı, yəni ki, efirə çıxdı. Ondan sonra İlqar Muradov oxudu İncimə mahnısını. Niyə göylər ki, dolmuşsan yenə, məndən incimisən, gülüm incimə. Çen duman bürüyüb gülən çöhrəni, neden incimisən, bilim incimə. Cazibəmdən kənar, çətin ki gəzən, elə olsun vadın, mən yacizəm. Sən mənim ilahım, pirim, möcüzəm. İstesen secdene gelim incime. Sen benim ilahım, pirim, mücüzüm. İstesen secdene gelim incime. Böyle ilk görüşüm Qusar rayonunda birinci dəfə Qarabulaq istirahət ocağında biz tanışıq. Mən onu o vaxta qədər qiyabi tanıyırdım, Sərdar Kərimli kimi. Amma ilk görüşüm orada oldu. O özünü təqdim elədi ki, mən Sərdar müəlliməm. Çox sevindim. Elə birinci gündən tanış olanla ədsiz dərzdə özünə məhəbbət qazandı. Öz diqqəti ilə mənə qarşı. Həmin gündən də demək olar ki, ona baxmayaraq ki, biz elə lap təzə tanış olduq, demək olar ki, bir növ həmin gündən biz dost olduq. Çox tez-tez telefonlarla danışırdıq. Ondan sonra biz tez-tez görüşdük bir neçə dəfə. Mən də insan sevən adamam, yəni insanlarda həmişə çalışıb onların sevilən müsbət impulslarını özümə seçirəm ki, o insanları sevim. Sərdar müəllim də o çox yüksək səviyyədə idi. Demək olar ki, hamını öz diqqəti ilə, bütün ətrafda olan insanları kimliyindən asılı olmayaraq tez cəlb edirdi. Baxmayaraq ki, o öz sahəsində çox gözəl bir mütəxəssis idi. Baxmayaraq ki, o çox gözəl bir rəhbər idi. Bununla bərabər olaraq o çox böyük bir ürəyə malik olan bir insan idi. Və onun o ürəyindəki o sözləri öz şeirlərində çalışdı bizə çatdırsın. Və mənə elə gəlir ki, o bu işi çox böyük məharətlə gördü. Şeirlərinlə, mahnılarınla tanınmağa başladın. İlk gənclik illərində yazdıqlarının cərgəsinə yeniləri əlavə olundu. Amma bu şeirlərdə biraz ağrı vardı. Biraz ötən günlərin əlçatmazlığına təəssüf hissi vardı. Gənçliyimdən qopan, ömrümdən qopan, şığıyı bulduz tək itən günlərim, hicran sızıltılı, Vüsal nəğməli, ay ötən günlərim, ötən günlərim. Bu ötən günlərin içində sənin reallaşmamış arzuların vardı. Sən bu arzular qatarının sərnişini olan dostlarından bəzən inciyib kütürdün. Bəzən yaxşılıq elədiyin adamların nankorluğundan, qədir bilməzliyindən dünyan tarmar olurdu. Bir də buna yalan danışan olandı. Onun düşməni idi, qənim idi ki, ona yalan bir söz deyəsən. Onunla ünsiyyətdə olan adam, onun sevdiyi, onun hörmət elədiyi, dost bildiyi adam ona, belə deyək ki, lap kiçik də olsa, məişət
olsa xəyanət edir. Və bu, onu xəyanət kimi qəbul edirdi. Və o xəyanət onun içində o suda sönməyən fişəngin harayını, ağrısını törədirdi. Onun içində o fişəng ürəyindən, beynindən tutmuş bütün varlığında yana-yana, yuxarı, aşağı, qəlbinə, beyninə axırdı və o ərimirdi. Kimsə xətrimə deyəndə, yəni, balaca vaxtı qoymurdum, məsəl üçün, ağlayım, ağlamağa qoymurdum. Yəni. Kimsə incitəndə ağlamağa qoymurdu. Deyirdi ki, kişi ol. Baxmayaraq ki, balaca idi. Elə o vaxtdan da mən çox, indiyə kimi çox nadir hallarda ağlamışam, çox nadir hallarda. İndi xatirələrdə yaşayır ömrün. Sərdar Kərimli imzalı şeirlərin, mahnıların dillərdə dolaşır. Ürəklərdə yaxşılıqların, dillərdə səmimiyyətin, mehribanlığın. Sərdarda həyat eşqi, yaşamaq eşqi çox güclü idi. Sərdar axır gününə qədər bildirməyə heç eləcə elə bilirdi ki, dəri komada da olsa kimsə hardansa kömək olacaq da buna. Möcüzə baş verəcək. O elə bir möcüzəni gözləyirdi. Həmişə deyərdi ki, yəni, hər bir insanın məqsədi var. Qarşıya qoyduğu məqsəd olmalıdır. Və insan, hər bir insan çalışmalıdır ki, məqsədə çatsın. Eyni zamanda bizə də o sözləri həvalə edirdi ki, qarşı məqsəd birdir və siz də çalışmalısınız ki, o məqsədə çatasınız. Həmişə mənim qulluğum istəyirdi. Həmişə çay mənə gətirirdim. Soruşurdum ki, çay nə ilə içirsən? Şəkər xəstəsi olduğuna görə soruşurdum. Dedi ki, sən şirin sözün mən. O sözü həmişə qulağımda cingildir. Gülüşü yadımdadır. Oxumağı, səsi, danışığı bəzən qulağıma gəlir. Bununla planlaşdırmışdıq ki, Sərdar Kərimlinin sözləri musiqisi Noruz Aslanovdan o ibarət olan bir musiqi diski həyata keçirək və artıq 4 dənə klip hazır idi. Amma buna baxmayaraq görünür, zaman öz diktəsini bizə elədi və biz bunu ərsiyə çatdıra bilmədik. Biz hətta bir yerdə də oxumuşuq bəzi. Biz də onda olan o retro mahnılar sırf eşitmədiyim mahnılar oxumuşdu həmişə. Hərdən bir dənəsini, bir neçə dənəsini. Çox maraqlı idi. Hətta fikrimiz də var idi ki, o mahnıları bərpa eləyək. Amma sağ olsun, qismət olmadı. İndi mən düşünürəm o mahnıları nərdə. Evdə yəqin ki, onlarda indi o mahnıların mətni və musiqisi var. Gələcək üçün inşallah, onun xatirəsi üçün o mahnılardan lentədə yazmaq arzum var inşallah. Torpaqla asiman arasında qalmışdım. Ruhum tələsirdi. Gidəcəyini bildiyim üçün tələsirdi. O xəstə olanda Moskvadan faksla bir şeir göndərdi. Çox kədərli, təbii ki, xəstəli ilə bağlı çox kədərli bir şeydi. Göylər məni çağırdı, hansı ki, onu biz Lentədə yazmışıq. Torpaqla asiman arasındayam, yer məni səsləyir, göylər çağırır, cismimi yer çəkir, ruhumu göylər. Mən qala bilmirəm, göylər çağırır. Dayağım, sirdaşım, olan dostlarım, bulut tək boşalıb, dolan dostlarım. Sizə xatirəmdir, qalan dostlarım. Mən qala bilmirəm, göylər çağırır. Gözəlim, gözünün heyran olum, gözəlim, mehrinin qurbanı olum. Çox səmini, gözəl insandı. Mənim üçün, mənim xatirəmdə o insan əbədi yaşayacaq. 2003-cü ilin 5 dekabrında 49 yaşın tamam oldu. Sən xəstəxanadaydın. Səni təbrikə gələnlərin xoş sözlərinə təbəssümlə
cevap verəsi oldu. Gözlərin isə pəncərədən ayrılmadı. Orada bir cüt ağ güvərçin vardı. Qaçdım xəstəxanaya. Getdim, qabaqca buraxmadılar, dedilər olmaz. Mən dedim, necə yan olmaz. Hərrəndim ikinci gün, üçüncü günü getdim. Üçüncü gün gedəndə getdim həyətdə gəzir. Dedim, Zərdər, niyə belə eləyirsən, niyə qoymursan əmin hər gün sağ baş gəlsin? Dedi, Sartir əmin, mənim dərdimə dözə bilməz. Demə əmimə, denən yaxşıdır. Qoy, heç kəs bilməsin mənim ağrılarımı. Onun bir qəribə öz istəyər səhətini, istəyər problemini müsahibinə, dostuna, təmaslı olduğu doğmalarına belə bir Çin səddi ilə ötürməmək istedadı da var idi. Və sən 50-yə keçən ömründən cəmi 19 gün yaşadın, göylərin çağırışına qoşulub, dekabrın 24-də ruhunu göylərə tapşırdın. Uzaqlarda, Azərbaycandan həmin gecə yuxu gördüm. Gördüm ki, bir gəmi batır və sahildə də mən və Sərdan olan dostlarımızdan 3-4 nəfəri nəsə ona belə köməklənmir. Və bir az da diqqətlə baxdım, gördüm ki, gəminin göyərtisində Sərdar da var. Və ayıldım, elə həmin gecə zəng elədim, səhərə yaxın idi, dedilər ki, bax belə. Təxminən belə bir yuxunu da mən görmüşdüm. Gördüm ki, geyinib keçinib harasa gedirsən. Soruşdum, hara belə, əlinlə göyləri göstərdin. Sonra da o şirin təbəssümünlə uşaqları sən gətirərsən dedin. Bəs salam, hər şey bitdi. Vaxtsız ölüm, dayan, bükmə belimi. Gözü yaşlı qoyma məğrur elimi. Ağlaram, oxşaram Sərdar telini. Dəydimi taliyin daşa Sərdarım. Üç balan urhunu yaşadar Sərdar, üç balan adını ucaldar Sərdar, ölümün bizlərə dağ olar Sərdar, torpaq nurumu donurlardı. Həyat ümumiyyətlə ibrət dərsidir. Biz keçmişimizə baxıb, bugündən nəticə çıxardıb və gələcəyimizdə müvafiq olaraq korrektələr aparmalıyıq ki, gələcəkdə olan səhvləri bir də təkrar eləməyək. Və ən əsası odur ki, insanlara aşılamaq lazımdır ki, yaddaşsızlıq sindromunu, yaddaşsızlıq problemini bir dəfəlik yaddan çıxartsınlar. Bir dəfəlik bunu aradan götürsünlər və aramızda olan insanları heç vaxt yaddan çıxartmasınlar. Yaşatsınlar onları və insan bir növ olaraq sübut eləsinlər ki, insanlar təkcə cismani bu həyatda fəaliyyət göstərmirlər. Onların ruhu da bizimləndir. Və bizdən asılıdır ki, onlar nə qədər bizimlə olacaqlar. Biz onları yaddan çıxartsaq, təbii ki, onlar bizim aramızdan silinib gedəcəklər. Mən ümid edirəm və inanıram ki, Sərdar müəllimin xatirəsi onu tanıdığı insanlar üçün və tanımadığı insanlar üçün çox əzizdir və əziz olacaq və o çox böyük bir insandır. Şəxsən mənim fikrimdə onun haqqında mən danışanda mən rahat, sakit danışa bilmirəm və çox zaman Novxanı yolunda, o Binəqədi qəbirstanlığının yanına keçəndə mən maşını saxlayıb, onun ruhunun qarşısında yəni ki, bir müraciət edirəm ona və ona deyirəm ki, Allah sənə rəhmət eləsin, Sərdar müəllim. Sonralar işitdim ki, dostlarından birinə demisən, məni dilqəmi ilə torpağa tapşırarsınız. Bu arzunu indi biz gerçəkləşdiririk. Sənə böyük və əbədi sevgimizin ifadəsi kimi. Thank you.